Belə bilirsiniz, ziyanlı fikirlər bu adamların beyninə gəlir və onlar da bunu tələffüz edirlər. Böyle siyahı devam edirlər. Fövqəladə Hallar Nazirliyi. Mənə nazir müraciət edib, icazə verin, orada biz Fövqəladə Hallar Nazirliyinin Qarabağ regional mərkəzini yaradaq Şuşa şəhərində. Yenə də eyni məqsədlə. Yenə də torpaq, hələ ki orada indi heç kim yoxdur. Yenə də hasar, yenə də nə bilim, tikanlı məftil, iqamətgah, dövlət sərhəd xidməti. Bu təklifi indi desəm, yəqin ki, mənim kimi indi Azərbaycan xalqı da güləcək. Mənə zəng edib deyir xidmətin rəisi ki, icazə verin bir sərhəd xidmətinin Şuşa zastavasını yaradaq. Dedim ki, Şuşada sərhəd var. Deyir ki, nə demələ, Şuşada sərhəd var yoxsa yox? Deyir, yoxdur. Deyir, bir nə zastavı yaradırsan? O boyda indi sərhədimiz indi bizim yaranıb. Ta şimaldan canıba qədər. Kəlbəcərdən Cəbrayla qədər Ermənistanla sərhəd. Cəbrayıl rayonunda İranla sərhəd. Gedir orada yarat da. Şurada nə işin var sənin? Yenə də gəlim, oturum, yerləşim, iqamətgah qurum. Hamısı da dövlət hesabına. Hamısı da dövlət hesabına. Və burada mənim burada bir rezidensiyam olsun. Və mən bəzən bu şeyləri demirəm vətəndaşlara ki, vətəndaşları irgəndirməyim. Bağışlayın sözümə görə, ifadəmə görə. Amma da mənim də artıq səbrim tükənir. Və deyirəm ki, vətəndaşlar da bilsinlər, bu məmurlar da bilsinlər, məmurlar öz yerini, yerlərini bilsinlər, öz işləri ilə məşğul olsunlar. Bir də mən Şuşanı mədəniyyət paytaxtı elan eləmişəm, məmurlar paytaxtı elan eləməmişəm. Ona görə hərə otursun yerində, öz işi ilə məşğul olsun, məni də əsəbləşdirməsin.